Gör bunlar ne kadar düşüncəsiz, dərrakəsizdirlər ki, buna görə dinç əhalimizə qarşı beynəlxalq konvensiyalar tərəfindən qadağan olunmuş sursatlardan istifadə edirlər. Fosforlu bomba, kasetli bomba vs. Təbii ki, bu birinci fakt deyil. İndiyə qədər dəfələrlə Ermənistan ordusu əhalimizə qarşı belə sursatlardan istifadə edib, indi də davam edir. Bu addımlar bir daha onların heç də özlərini dünyaya göstərmək istədikləri kimi sülhsevər olmadığına bir daha dəlalət edir. Əsrlər keçsə belə erməni xisləti hər yerdə, hər zaman öz sözünü deyir. Bu onların qanındadır, bu onların iç üzüdür. Erməni silahlı qüvvələrinin darmadağın edildiyi görüntülərdir. Azərbaycan ordusu ərazilərimizdə apardığı antiterror əməliyyatları nəticəsində düşmən qüvvələri artıq 4 ayaqla qaçmağa başladı. Nəticədə xeyli sayda texnika, silah, sursat döyüş meydanında qaldı. Erməni ordusunda vəziyyət o yerə gəlib çıxıb ki, cəbhədə bir kişi tapılmadığından qadınları silah götürdülər. Öz aləmlərində düşündülər ki, heç olmasa, bəlkə bu yolla kişi hərbçiləri döyüş meydanında saxlaya bilərlər. Amma qeyrət genlə gəlir. Bu üsulla keçərsiz oldu. İgidlik ondursa, elə onu da erməni əskəri üçün qaçmaqdır. Canlarını qaçmaqla qutaran dığalar bu dəfə ikinci iyrənc, cılız cəhdlərini etdilər. Əhalinin sıx yaşayış yerlərini atəşə tutmaq, dinc əhalini qətlə yetirmək. Məqsəd isə qan tökməklə əhalidə təşviş yaratmaqdır. 9M528 raketi yaşayış evinin həyətinə düşüb və gördüyünüz kimi anaman əməkdaşları həmin bu raketin başlığını ərazidən təxliyə edib. Xoşbəxtlikdən xəsarət alan yoxdur. Həmin raketin motor quyruq hissəsini kənarlaşdırıb partlayış ərazisinə aparacaq. İndiyənə kimi Gəncə ərazisində 13 sursatın qalıqları aşkar olunub, onlardan biri partlamamış. Onu da Gəncə şəhərinin Nizam rayonunun atış poligonunda məhv edib. Sentyabrın 27-sindən bu günə kimi ümumilikdə aparılmış Anama agentliyi tərəfindən əməliyyat axtarış tədbirləri zamanı bir ədəd 152 mm-lik top mərmisi, bir ədəd 152 mm-lik top mərmisi partladıcısı, bir ədəd dronun partladıcısı, 265 ədəd bombacıq, 1147 ədəd patron və 16 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Təcili və təxirəsalanmaz axtarış və zərərsizləşdirmə əməliyyatlarımız Ağdam, Ağdaş, Ağcəbədi, Bərdə, Beyləqan, Biləsuvar, Cəbrayıl, Göranboy, Naxtalan, Füzuli, Tərtər, Şəmkir, Hacıqabul, Zərdab və Yevlax rayonları eləcə də Gəncə və Vingəçevir şəhərlərində icra olunmaqdadır.